Havalar isindikcə Aranda yaşayan arıçıların da qayğısı artır. Təmiz bal əldə etmək üçün iynəli canlıları dağlara, çiçəkli məkanlara aparmaq lazım gəlir. Amma bunun üçün arılar gərək tam hazır ola. Mingəçevirdə yaşayan Ağdərə rayon sakini Babaş Qəribov 60 ildən artıqdır ki, arı bəsləməklə məşğuldur. Hazırda bal arılarının zəiflərini müalicə edərək onların gücünü daha da artırmağa çalışır. Dağlar qoyununa gedən canlıların bütün tədarükü əvvəldən görülür. Belə ki, arıçı ramkalardan istifadə edilməyən şanları yığaraq onu əridib yenidən istifadəyə yararlı hala getirir. Babaş Qəribov may balının süzüləndən dərhal sonra istifadə edilməsinə doğru saymır. Onun fikrincə həmin məhsul təxminən 2 ay saxlanandan sonra tam keyfiyyətli bala çevrilir. Yani arının bütün o zakatovka deyilir, hazırlık işi. Dağda yani ora bura gitmeyeyim, ne o lazım olsa orada arıya çatdırmağa. Orada. Yani bunlar da balaca şeylerdi, malicə üçün getirmişəm. İndi sağlamlıq eləyib, indi də aparıb qatacağım. Necə müalicə edirsiniz? Niyə edirsiniz onu? Ona yani o qarın ağrısına görə cücə kimi şeydir, oksitet təşkilin, Türkiyənin vitamini var, ondan veririk. Nə bilim, penisilin veririk. O baxır da o hazırda siz istədiyiniz vəziyyətə çata bilibmi? Bəli. Güclənibmi? Bəli, bəli. Tam gördüyündə şikilini çəkdim. Bu gün Aranda istidi, yani 19-20 dərəcə var bu gün. Yani arı serbest işledi. Dağ yerlerde su yoktu deyin, biraz geç çıkır. İndi biz Alkasya deyirik, yeri camat Yasemen deyir. Alkasya'nın açan vaxtıdır. Ben köçeceğim Qaxına Şəkinin arasına. Allah koysa mayın dördüne kim ben gitmeliyim. İndi əgər ixtiyar verməsələr ondan sonra bakacağım da indi görüm ne inirəm arını aran. Orada belə deyək, məhsul götürə bilir. Bəli, bəli, orada gedir arı tam çatır mərtəbiyə, 30 ramkıya, 20 ramkıya, 35 ramkıya çatır. Ondan sonra məhsul gələn kimi ara biraz ana arı, qurdu dayandırır balanı. İkinci arı bala gedir. Aprel ayında onu seçirik, hansı təmizdir, gül kimidir, onu qoyuruq arıya. Hansı ki yaranmır, onu əridib, mumun gördüğün kimi... Ha, özümüz burada hazırıydık, aparıq Bakıda zavod var oraya, Xoca Həsəndə. Orada dəyişik getirir. Bir de hemen proses gelir arın üstünde. Evladımla birlikte, sonra bu şanı belə bağlayırıq, koyruq yeşiye. Orada toxuyur, detka koyur, detkadan sonra paramumdur. Yani bu paramum deyirlər, əslində dədə baba. Bu da desə ki, plan şey desə ki, mən bilmirəm. Yaxşı, onda mən yetişdiyim nə oldu? Mən deməli, yurdumda heç nə qoymuram. Qəti, yetişdi. Qoyruq yeşiyə, o toxuyur. Öz mumudur bu. Çıxdı, bu hazırdır. İndi bunu arıya qoyuram, arı götürür, qaydı yerinə təzəsin. Detka qoyur, bala. Baxın, bu iyundan başlayır. Elə olur ki, iyunun 5-i, 16-sı, Allah verəndə süzmək olur. Amma təkrarım mən süzməm. Niyə? Məhsulu gətirməyə. İndi bu da nədir məsələ?